Mühərriyin yağlatma səbəbi nədir? Bu problem sürücülərin tez-tez üzləşdiyi hadisədir. Bəzən işıqfordan tərpənəndə çıxan qatı tüstü, səhərlər maşını işə salanda görünən tüstü, bəzən isə maşını parkinqdən çıxararkən yağ izlərinə rast gələ bilərik. Gəlin bunun səbəblərinə baxaq. Mühərriyin kipkəz və majetlərdən yağ axıtması, klapanda kipkəz qurduğuna görə yanma kamerasına yağ buraxması, poşen halqalarının zədələnməsi və ya aşınması, ayrıcız membranın cırılması, turbolu avtomobillərdə turbo şaftının zədələnməsi və işlənmiş qazların xaric olma qurğusuna yağ sızdırılması, keyfiyyətsiz mühərrik yağlarından istifadə etmək, yəni yüksək temperatura dözməyən bu yağlar detallar arasında aşınmanı artırır. Bu isə vaxt keçdikcə yağ azalmasına səbəb olur. Mühərriyin yağı yeməsini bildirən əsas göstərici görəyəndə tüstü verməsidir. Əgər səhər soyuq motoru işə salarkən 5-10 saniyə göy tüstü verib daha sonra dayanırsa, səbəbi klapan kipkəzlərinin quruması və ya turbodan yağ sızması ola bilər. Bəzən ustalar və mühərrik yağı dəyişənlər problemdən qaçmaq üçün 5-30 tələbə olan avtomobilə 10-40 süzürlər. Bu çıxış yolu deyil, qısa müddətdə yağ azaltmasa da, daha sonralar yağ nasosunun sıradan çıxmasına və bütünlükdə mühərriyin vurmasına səbəb ola bilər. Mühərrikdə yağ, diqqət yetirməniz tələb olunan ən əsas məsələlərdən biridir. Əgər vaxtında üstünə düşməsəniz, daha sonra qat-qat daha ağır fəsadlar törədə bilər. Əgər sizin bildiyiniz, mənim qeyd etməyi unutduğum hər hansısa bir səbəb varsa, rəylərdə bildirin.